Təmirə bağlanmış xəstəxanaların ilin sonuna kimi istifadəyə verilməsi planlaşdırılır. Bu barədə təbibin icraçı direktoru Vüqar Qurbanov Sabunçu Tibb Mərkəzinin Yeni Şua Diagnostika Şöbəsinin açılış mərasimində məlumat verib. Paytaxtda bir sıra xəstəxanalarla yanaşı poliklinikalarda da təmir işləri aparılır. Hazırda Nərimanov Tibb Mərkəzi həmçinin 5 saylı doğum evində təmir işləri həyata keçirilir. Bu xəstəxanalar ilin sonuna qədər vətəndaşların istifadəsinə veriləcək. Bugün isə Sabunçu Tibb Mərkəzində yeni avadanlıqlarla təchiz edilmiş radiologiya şöbəsi fəaliyyətə başladı. Burada gündəlik 50-60 xəstənin kompüter tomografiya müayinəsi aparılacaq. Yeni radiologiya şöbəsində MRT cihazı, kompüter tomografiya cihazı, ekokardiografiya və ultrasəs müayinəsi həyata keçiriləcək. Çox qısa müddətdə də bu xəstəxanada da kliniki tibbi mərkəzdə olduğu kimi təcili yardım şöbəsi fəaliyyətə başlayacaq ki, orada artıq xəstələrin ilkin müayinəsi, çeşidlənməsi həyata keçiriləcək. Xəstəxana dediyim kimi Bakı şəhərində ən çox müraciət olunan və ən çox tibbi xidmət vətəndaşımıza təqdim edən tibb mərkəzlərindəndir. Məqsədimiz odur ki, Sabunçu Tibb Mərkəzini yeni statusda, yeni xidmətlərlə vətəndaşımıza tam şəkildə təminatı verəcək. Xəstəxanalara üz tutan vətəndaşlara narahat edən məsələlərdən biri də həftənin bazar günü və bayram günləri tibb müəssisələrində müşahidə olunan həkim çatışmazlığı məsələsidir. Vüqar Qurbanov dedi ki, həkimlər də normal əmək qanunvericiliyi ilə tənzimlənən iş rejimi ilə işləməlidir. Burada qanuna zidd addımlar atıla bilməz. Bəzi mərkəzlərimizdə 2 növbəli, bəzilərində 3 növbəli fəaliyyət göstərən həkim briqadalarımız var. Bazar günləri ilə bağlı onu bildirmək istəyirəm ki, həmin günlərdə də növbəli şəkildə hansı həkimimiz növbədədirsə, onlar fəaliyyətini davam elətdirir. Amma ehtiyac olduğu təqdirdə xəstəxanamıza fəaliyyət göstərən, tibb mərkəzlərimizə fəaliyyət göstərən həkimlərimiz çağırışla pasientin qəbuluna gəlirlər. Vüqar Qurbanov xəstəxanalara gün ərzində müraciət edən xəstələrin sayını da açıqladı. Həm Bakıda, həm də bölgələrdə tibb mərkəzlərinə bir gündə 1500-2000 nəfər müraciət edir. Turanə Tağızadə, Samir Göyləri, ATV Xəbər.